Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi hər birinizdən xahiş edirik. Milli Məclisin İntizam Komissiyasının fəaliyyətinin təmin edilməsi qaydası müəyyənləşib. Komissiyanın yeni hazırlanan əsas naməsinə əsasən İntizam Komissiyasının hüquqi təşkilatı, analitik informasiya üzrə kargüzarlıq və maddi texniki təminatı Milli Məclisin aparatı tərəfindən həyata keçirilir. İntizam Komissiyası rəylərin qəbul edilməsində, daxil olmuş materialların təhlilində və ümumiləşdirilməsində hüquqşünas ekspertlərin köməyindən istifadə edə bilər. Ekspertlər İntizam Komissiyasında əmək haqqı ödənilməklə və ya ictimai əsaslarla işləyə bilərlər. Əmək haqqı ödənilməklə işləyən ekspertlərin əmək münasibətləri əmək məcəlləsi ilə tənzimlənir.